Salam kızlar, necəsiz? Yeni vloguma hoş geldiniz. Kızlar, dünənləri kəndə çatmışıq. Ancaq dünənləri çox da bir çəkiliş edə bilmədim. Elə əlimdə olan videoları hazırladım, paylaşım elədim. İnşallah dəstəyinizi məndən əsirgəməzsiniz, sevərək izləmiş olarsınız. Bugünləri də elə oyanan kimi dedim vlog başladım. İnşallah ki, davamını gətirərəm. Dünən elə çatandan sonra işlərim o qədər oldu ki, heç telefonu əlimə götürə bilmədim. Elə bir neçə gün mənim işlerim çox olacaq kızlar. Elə sizlərlə bərabər işlerimi görərəm. Bəlkə de sizlər də belə kənddə təmizlik videolarını bəyənərsiniz. Deməli kızlar, döşəyin üzümü çıxardacağım. Sonra verəcəm günə. Bu döşəyi təzə düzəltdirmişəm. Yəni ki, içinə yunu, hər şeyi təmizdir. Sadəcə dedim ki, üzünü çıxardım. Yuyulsun üzü atın maşına, özünü də günə verim döşəyimi. Sonra da kravatı təmizləyərəm, tortozunu alaram, nə bilim, bunun da matrasını çıxardaram, onu da günə verərəm, belə otağımı təmizləyərəm bu günləri. Bilmirəm, nə qədər bu günləri iş görə bilərəmsə onları edərəm, sonra az az otaq otaq inşallah təmizliyimizi edərik. Bu vlog başladı. Sizlərə bərabər görüm. Ancaq bilmirəm ki, bu tripodla mənə necə rahat olacaq. Mən tripodumun öz başlığını gətirməmişəm. Bilirsiniz ki, o belə işıqlı başlıqlardan idi. Yeni bir başlıq aldım, belə 5 manata. Onu da ki, əymək olmur da, həmin başlığı istədiyin yerə əyə bilmirsən. Yəqin ki, mən onu kimsə gəlsə Bakıdan onu gətizdirərəm. Çünki o rahat olur. İstədiyin yerə yönləndirirsən, əyə bilirsən də telefonu. Ancaq bu elə bir səmtdə qalır. Məsələn, istəyirəm aşağını göstərim, göstərə bilmirəm, yuxarı qaldırım. Belə əymək olmur da, tripodda telefonu. Mənə rahat olmur. Eyb olmaz. Kimsə gələndə gətirərəm. Çünki 2 ay burada olacağım. Mənim üçün rahat olsun. Belə əziz bacılarım, dedim vlog başladım. Sizləri birgə işlərimi görüm. Keçdim kızlar qonaq otağına, burası heyvandı, oturub belə də yemək yeyilən yerdim. Deməli, döşəkləri çıxartdım, verdim günə. Bu da yorğanlarıdır. Yorğanları da dünənləri biraz vermişdim günə. Bugün də verəcəm. Maşına da pastelləri atmışam, onları sərim. Görüm, ipdə nə qədər yer qalır. Bir tərəfdən də bunları ipə sərərəm, yorğanları da bugün də günə verirsin. Çünki dünənləri gün orta verdim. Yəni, az qaldı da gündə. Digər üzünü də havalandıraram. Onları da götürərəm. Belə qızlar, yerdə də xalça var idi. Bu xalçanı da yoldaşımla bərabər çıxartdıq. Bunu da aparacaq yoldaşım yuyulmağa. İndi mən də bunları silim, yeri silim. Əslində, işlərim çoxdur. Sadəcə belə əsas işləri görüm. Dünən də mətbəxtə yerdə xalçanı çıxartmışdım, onu da aparıb günə vermişəm, onlar onsuz da yuyulacaq. İndi də buraları silim, təmizləyim polunu. Sonra da otaqda hələ kravatı təmizləməmişəm, onu da təmizləyim, belə az-az işlərimizdən görək.
Buraları sildim kızlar. Yeri kaldı bir tane süpürmek. Hele ki tam belə dərindən də yığışdıra bilmirəm. Hələ ki belə əsas da xalça götürməkdir, belə tortoz almaqdır, o işləri görürəm. Ancaq belə işlər çoxdur, pəncərlər silinməlidir, qapılardır. Belə yəni işlər çoxdur hələ ki. İnternet də burada qızlar o qədər zəifdir, o qədər zəifdir ki, bax hal-hazırda da internet yoxdur. Belə ev telefonunu qırağa qoymuşam ki, internet gəlsin. İndi gəldi hələ bunu da belə. Bağlayam. İnternet de zayıfdır. İstəyirəm ki, canlılar da açmaq istəyirəm. Burada bolluca. Görək necə olacaq. Çünki internet çox zayıfdır. Tez-tez gedir internetimizdə. Belə kızlar, indi pastellər də maşından çıxdı. Gedim onları da sərim. Belə ədiyalları da çıxartmışam bir tərəfdən. Hə, bu da pastellər də çıxıb. Onları da sərək. Biraz evlərə əl gəzdirdim, sildim. Otaqları yığışdırdım. İndi də keçdim yenidən öz otağıma. İndi burada buranı təmizləyəcəm. Baxın, belə bilmirəm, görünür, görünmür. Belə torlar var. İndi bu torları alacağım. Bu tor tozunu təmizləyəcəm. Bu kravatın. Sonra da yenidən matrası. Belə çıxartmışam, qırağa qoymuşam. Matrası yerinə qoyaram. Döşəkdə havalansın. Üzünü də attım maşına. Onu da axşam taxaram üzünü. Yenidən tikərəm. Pasteli düzeldirəm. Buna baxın. Belə necə torlar var. Belə ildə bir dəfə. Mən yayda gəldikcə. Bura düzdür. Qışda da gəlirik. Hər bayramda. Ancaq indi qışda töküb təmizləmək olmur da. Yorğan döşək. Yəni hər belə yayda təmizləyirəm. Kravatı, matrası, yorğan döşəkdir. Belə günə verirəm. Belə yamanda belə torlar var. Qəşək qəşək təmizləyim. Olsun tərtəmiz. Hava da istidir. Qəşəkdir. Biraz mehdə var. Küləkdə belə əsir. Belə. Yoldaşım kızlar uşaqlarla getmişdilər mağazaya. Camala velisipet almağa. Velisipet satılan yerə. Ömər də özü üçün belə bir maşın alıb. Çünki Camaldan qalan velisipet var. O da onu sürər. Dedi inşallah sənin üçün də gələnin yenisini alarıq. Sən də biraz böyük bu ildə. Xoşun gəldi Ömər maşınla. Bu da belə bir maşın seçib özünə, pis olmasın deyə atası alıb. Sonra da Camalın da velisipetini göstərərəm sizə. O da hələ ki sürür. Mən də belə yavaş işlərimi görürəm. Bunlar gəldi, belə dayandım, dedim yorğunluğumu alım. Necədir Camalı velisipetin? Xoşuma gəldi, mübarəkdir. Xətasız, bəlasız sürəsən. Ehtiyatlı sürsürəndə. Yaxşı. Hə, qızlar, Camalın da velisipeti belə. Dedim, sizlərə də göstərim. Hə, bu əvvəlki velisipetidir. Bu da Camala balacadır. Bunun da Ömər sürəcək. İnşallah Ömərə də gələnin alarıq. Bu da Camalın. Hə, səhərdən gedib bizə sərin su gətirir velisipetlə Camal. Velisipetin həvəsinə, hə? Hava da geçerdi kızlar, serindi. Biz de böyle oturmuşuq burada. Döşəyimi parçası da quruyub, belə gətirdim. Döşəyin özündə gətirdik, qoyduq içəriyə. İndi içərisinə salam. Qıraqlarını da belə tikim. Qəşəng yerimizdə salam. Bugünləri biraz yoruldum. İnanın ki, nə çəkiş etdim, heç özüm də bilmirəm. Axşam vlogu hazırlayanda baxacağım. Yəqin ki, belə yetərincə çəkiş etmiş olaram. İş gördükcə çalışırdım ki, azdan çoxdan sizlər üçün də çəkim. İndi bu döşəkləri düzəldim, yerimizi salam kızlar. Axşam da yoldaşımın dayısı gilə gidəcək, dayısı biraz ana xoşlayıb, Allah kömək olsun, onu yoluxmağa gedirik. Belə biraz evi də səliqəyə salam, sonra da inşallah axşam da oraya gidəcək. Kızlar, mən evləri yığışdıranda qaynanam da bunları tutu,
xiyardır, pomidordur. Bu da xiyarla pomidor belə qarışığıdır. Şirin ağızla yiyək. O da həyatda bunlarla məşğul olurdu. Mən də evləri yığışdırırdım. Bilmirəm qızlar bu günləri nə çəkiliş etmişəm. Son olaraq dedim bunları da sizə göstərim. Artıq burada da sağollaşam. Özünüzə yaxşı baxın. İnşallah gələn vlogda görüşərik. Hələlik.